Salam, hər vaxtınız xeyir olsun. Kanalımın dəyərli izləyiciləri, xoş gördük hər birinizi. Mən təlimçi Gülşən Həşimova. Bugün sizlər üçün müsahibə mərhələsində qarşınıza çıxa biləcək və sizə verilə biləcək sualların izahını təqdim edəcəm. İnşallah izahım sizlərə faydalı olar. Əgər faydalı olarsa, bəyənməyi, öz dəyərli şərhlərinizi mənimlə bölüşməyi unutmayın. Məlum olduğu kimi, hər gün sizlər üçün həm MİQ, həm sertifikasiya dəstək mahiyyətli Azərbaycan dilindən, kurikulumdan mövzu izahları, test izahları kanalımda paylaşılırdı. Bu dəfə isə artıq şükür olsun ki, MİQ-lərimiz imtihanı başa çatdırdılar. MİQ imtihanları yekunlaşdı. Artıq MİQ imtihanlarının ikinci mərhələsi olan müsahibə mərhələsi gəlir və müsahibə mərhələsinə də maksimum dərəcədə gözəl şəkildə hazırlaşmaq lazımdır. Çünki artıq birinci mərhələ müsabiqə testi idi, müsahibə isə sorğu sual şəklində, yəni şifahi şəkildə aparılacaq. Əgər testdə kimi, yəni testi yekunlaşdırıb müsahibəyə gəlmisinizsə, sizləri ilk başda təbrik edirəm və bu mərhələni də uğurla başa vurmağı arzu edirəm. Ona görə də maksimum dərəcədə çalışın, hazırlaşın. Mənim kanalımda müsahibə üzrə izahlar var. Bundan əvvəl canlı yayımda açılmışdı. Həmin orada da izahlar paylaşılmışdı. Bundan başqa digər də müsahibə izahlarımız kanalda yerləşdirilib. Daxil olub onlara baxa bilərsiniz. Bu izahlardan da xəbərdar olmaq üçün mütləq şəkildə kanala abunə olun. Çünki abunə olduqda avtomatik sizə izahlar bildiriş şəklində gəlir və anındaca xəbərdar olub izahı izləyə bilirsiniz. Hə, deməli, bugün gəlin görə bizim müsahibədə hansı sual tipləri qarşımıza çıxa bilər, hansı sualları bizə verə bilərlər, gəlin onlarla tanış olaq. Başlayaq birinci sualımızdan. Azərbaycan sərhəd qoşunları sadalayın. Məsələn, desək ki, bizə qarşımızdakı şəxs, yəni bizə müsahibə götürən şəxs, Azərbaycan sərhəd qoşunlarını sadalayın və yaxud Azərbaycan sərhəd qoşunları hansılardır, hansı məsələn ölkələrdir. Hə, avtomatik biz bilməliyik ki, cənubdan İrandır, şimaldan Rusiyadır, şimal qərbdən Gürcüstandır, cənub qərbdən Türkiyədir, qərbdən də Ermənistandır. İndi deyəcəksiniz ki, müəllim, bəs bunun birini desəm və yaxud unutmuşamsa nə edeyim? Unutmaq lazım deyil və məhz bu səbəbdən siz müsahibəyə hazırlaşırsınız ki, orada sizin qarşınıza çıxa biləcək bütün tip situasiyaları cavablaya biləsiniz. Sonra məsələn ikinci sualımıza baxaq. Azərbaycan Respublikasının əhalisinin sayı. Cavab məlum olduğu kimi, bunu yəqin ki, bir çoxumuz bilirik, 10,1 milyondan çoxdur. Yəni, təxmini rəqəmdir bu, təbii ki. Amma bunu bilmək mütləq şəkildə şərtdir. Sonra növbəti sual tiplərini sizlərə göstərək. Deməli, parad nə səbəbə görə 10 dekabr günü oldu? Cavab isə bu olacaq ki, 1991-ci il dekabrın 10-u ermənilər Dağlıq Qarabağda qanunsuz referendum etdiklərinə görə parad baş verdi. Deməli, parada nə səbəb oldu ki, 10 dekabr günü oldu? Belə bir sual bizə ünvanlansa, nə cavabın verəcəyik? Bir daha təkrar eləyək. Cavab budur ki, 1991-ci ilin dekabrın 10-u ermənilər Dağlıq Qarabağda qanunsuz referendum elədilər və bu səbəbdən də parad oldu. Sonra növbəti sualımıza baxaq. Zəfər günümüzün tarixi niyə dəyişdi? Aha, cavab Atatürkün anım günü 10 noyabr olduğu üçün 8 noyabra salındı. Hə, bu səbəbə görə Türk xalqları 10 noyabrı bayram kimi qeyd etməməlidir. Deməli, bizə əgər sual verilsə ki, zəfər günümüzün tarixi niyə dəyişdirildi, baxın, verilə bilər. Məlum olduğu kimi, sizə müsahibədə, həmçinin MİQ-çilərə, sertifikasiya müəllimlərinə də müsahibə mərhələsi olacaq, amma hal-hazırda MİQ-çilərimizin müsahibə mərhələsi daha qabarıqdır ki, onlar artıq bu mərhələyə kimi uğurdan gəliblər və müsahibəni də uğurdan keçərlər inşallah. Həmçində sertifikasiya müəllimlərimiz üçün müsahibə mərhələsi önəmlidir. Hə, deməli, müsahibə mərhələsində bizə həm dünya görüşdən suallar ola bilər, həm psixologiya, pedagogika, metodikadan, yəni ona görə diqqətli olmalıq, yəni hər tərəfli müsahibəyə hazır getməliyik. Sadəcə mən sizə bu izahlarda, belə deyim də, icebergin görünməyən tərəfləri olduğu kimi görünən tərəflər də var da. Həmin o mən görünən tərəfləri sizə deyə bilərəm. Sadəcə 20 dəqiqəli və yaxud 25 dəqiqəli videoda mən sizə nə qədər məlumat ötürə bilərəm ki. Hə, buna görə də çalışın maksimum dərəcədə. Bu verdiklərim ən azından sizlərə faydalı olar, nəsə öyrənərsiniz. Amma mütləq şəkildə müsahibəyə diqqətli hazırlaşın ki, müsahibə mərhələsində uğur qazana biləsiniz. Hə, deməli, cavab Atatürkün anım günü 10 noyabr olduğu üçün 8 noyabra salındı. Bu səbəbə görə Türk xalqları 10 noyabrı bayram kimi qeyd eləməməlidir. Yəni, qeyd etmirlər.
Gece növbəti sualımıza Azərbaycan Respublikasının üzv olduğu beynəlxalq təşkilatlar hansılardır? Bura BMT-dir, ATƏT-dir, QUAM-dır, UNESCO-dur, MDB-dir, Avropa Şurasıdır. İndi deyəcək müəllim, bunlar hamısını bilməliyəmmi? Belə deyim də, bunların hamısını bilmək deyəndə ki, ən azından situasiyadan özümüzü çıxartmağı bacarmalıyıq. Qarşımızdakı şəxsin sualını cavablandırmağı bacarmalıyıq. Sənaye şəhərlərimiz hansılardır? Baxın, belə bir sual verilə bilər. Yazınızda saxlayın. Bakı, Gəncə, Sumqayıt. Sənaye şəhərlərimiz Bakıdır, Gəncədir, bir də Sumqayıtdır. Aha, sonra Azərbaycan daxil olduğu ilk Avropa təşkilatı hansıdır? Təbii ki, cavab ATƏT-dir. Deməli, Azərbaycan daxil olduğu ilk Avropa təşkilatı hansıdır? Haradır? ATƏT. Keçən növbəti suala. Deməli, baxın, belə bir sual verilə bilər ki, uşaqların hüquqlarını qoruyan təşkilat hansıdır? Yadınızda saxlayın ki, UNICEF təşkilatıdır ki, UNICEF təşkilatı uşaqların hüquqlarını qoruyur. Və diqqətli olun, bununla bərabər digər ikinci bir sual gələ bilər. Siz UNICEF-i tapandan sonra sizə sual verə bilərlər ki, bu təşkilat nə işə baxır? Bu təşkilatın funksiyası nədən ibarətdir? Baxın, görürsünüz, yəni funksiyası düzdür, uşaqların hüquqlarını qoruyur. Amma hansı hüquq, hansı aspektdən, necə hüquqlar? Baxın, sualdan sual çıxır da belə deyək. Hə, sonra növbəti suala baxaq. Azərbaycanın ilk milli peki nə zaman istifadəyə verilmişdi? Cavab 2012-ci il Azərspace pekidir. Cavab versəz ki, məsələn 2012-ci ildə avtomatik sizdən soruşulacaqdır ki, Azərspace peki hansı pekidir? Siz də deməlisiniz ki, Azərspace peki. Aha, deməli, sonra keçək növbəti sualımıza. İlk dəfə Xara Bülbülün festivalı nə zaman keçirilib? Yadınızda saxlayın. 1989-cu ildə Seyid Şüniskinin 100 illiyi münasibəti ilə keçirilib. Deməli, ilk dəfə Xara Bülbül festivalı nə zaman keçirilib? 1989-cu ildə Seyid Şüniskinin 100 illiyi münasibəti ilə. Aha, deməli, sonra növbəti suala baxaq. Deməli, növbəti sualımızda ölkənin mədəniyyət paytaxtı hansı şəhərimizdir? Yəni, təbii ki, ölkəmizdən söhbət gedir. Mədəniyyət paytaxtımız Şuşa şəhəridir. Yadınızda saxlayın, Şuşadır bizim mədəniyyət paytaxtımız. Keçək növbəti sualımıza. Erməni işğalından azad olunandan sonra, hə, məsələn, müəllimə bu hissəyə bir də qayıdım. Burada, məsələn, sizə sual verə bilər ki, Şuşa haqqında danışın. Şuşanın, məsələn, müəyyən bir hər hansısa bir məqbərələrdən və yaxud tarixi abidələrdən və yaxud Şuşanın özünün keçmişindən, tarixindən, onun bilirik ki, Şuşa haqqında danış-danış bitməz, bütün o gözəlliklər soruşula bilər. Yəni, ona da diqqətli olun. Keçək növbəti suala. Erməni işğalından azad olunandan sonra Xarı Bülbül Festivalı nə zaman keçirildi? Aha, yadınızda saxlayın ki, Xarı Bülbül Festivalı 2021-ci ildə 12 mayda keçirilib. Deməli, bizdən soruşulsa ki, erməni işğalından azad olunandan sonra Xarı Bülbül Festivalı nə zaman keçirildi? Deyəcəksiniz ki, 2021-ci il 12 may. Aha, növbəti sual tipimiz Heydər Əliyev fondu nə vaxt təsis olunub? Mütləq şəkildə verilə biləcək sual tiplərindəndir ki, Heydər Əliyev fondu nə zaman, yəni nə vaxt təsis olunub? Təbii ki, 2004-cü il 4 may. Yadınızda saxlayın. 2004, 4 may. Aha, müəllimə, bir məsələni də nəzərinizə çatdırım. Rəylərə yazırsınız ki, müsahibə qruplarına necə qoşulmaq olar? Mən burada əlaqə nömrəsini qeyd etmişəm. Deməli, 055 280 59 24 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Müsahibə qruplarımıza gec olmadan qeydiyyata düşə bilərsiniz. Çünki məlum olduğu kimi siz balınızı toplamısınız. Əla, gözəl, amma balınızı toplayıb oturub gözləməməliyik, dincəlməməliyik. Çünki müsahibə mərhələsində artıq biz yerimizi tutaq ki, filan məktəbə düşmüşük, seçmişik. Həmin bu gündən bir həftə, 5 gün sonra müsahibə təşkil olunur. Bu bir həftə, 5 günə siz bu qədər küllü materialı necə mənimsəyə bilərsiniz? Ona görə bir baxımdan yaxşı müsahibədən keçmək üçün indidən çalışın ki, uğur qazanasınız. Yenə də deyirəm, mən çalışdığım qədər sizə çalışıram ki, izahlarımda, həm Telegram kanalımızda, həm YouTube kanalımızda, həm Instagram səhifəmizdə sizlər üçün müəyyən müsahibə suallarını, müəyyən tip izahlar təqdim edək, amma məlum olduğu ki, material geniş olduğu üçün və bunu da tam sistemli və ardıcıl şəkildə müəyyən bir dərslərə qoşulmaqla öyrənə bilərsiniz ki, yadınızda qalsın və onları müsahibə sizdən alan şəxslərə asanlıqla təqdim edə bilərsiniz. Aha, deməli, 055 280 59 24 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Dərslər barədə ətraflı məlumat göndəriləcək. Keçək növbəti sualımıza. Azərbaycan Respublikasının konstitusiyası nə vaxt qəbul olunub?
Və nə vaxt qüvvəyə minib, neçə fəsil, neçə bölmə, neçə maddədən ibarətdir? Yadınızda saxlayın ki, müəllimə, bunu hamımız biz bu respublikada yaşayırıqsa, mütləq şəkildə bilməliyik. 1995-ci il 12 noyabrda qəbul olunub, həmin ilin 27 noyabr qüvvəyə minib, deməli 12 noyabrda qəbul olundu, 27 noyabrda isə qüvvəyə mindi, yəni 158 maddədən, 12 fəsil və 5 bölmədən ibarətdir. Deməli, neçə maddədən ibarətdir? 158 maddə, 12 fəsil, 5 bölmə. Neçənci ildə qəbul olundu? 1995, hansı ayda 12 noyabrda qəbul olundu, amma qüvvəyə mindi 27 noyabrda. Aha, keçək növbəti sualımıza. Əsrin müqaviləsi nə vaxt imzalanıb? Əsrin müqaviləsi yadınızda saxlayın ki, 1994-cü ildə sentyabrın 20-sində imzalanıb. Deməli, əsrin müqaviləsi nə zaman imzalanıb? 1994-cü il sentyabrın 20-sində. Müəllimlə, bir məsələni də nəzərinizə çatdırım ki, izahı mütləq şəkildə digər müsahibəyə hazırlaşan yoldaşlarla da bölüşün ki, onlar da izləsinlər, faydalı olsun, bəlkə nələrsə öyrənərlər, bəlkə elə qarşınızda müsahibədə elə bu suallardan biri çıxdı, bəlkə sizə köməkçi olar. Ona görə mütləq şəkildə paylaşın ki, digər müdavimlər, digər müəlliblər də faydalana bilsinlər. Aha, deməli, növbəti sualımıza keçək. 7 sentyabr 2018-ci il tarixində açılışı olmuş ana dili müəllimləri abidə kompleksi hansı rayonda yerləşir? Deməli, 2018 7 sentyabrdan söhbət gedir və ana dili müəllimləri abidə kompleksini soruşur bizdə. Doğru cavab nə olacaq? Təbii ki, Xaçmaz rayonu. Xaçmaz rayonundadır bu. Keçək növbəti sualımıza. Dünya azərbaycanlılarının ən çox məskunlaşdığı xarici ölkələr hansılardır? Deməli, dünya azərbaycanlılarının, yəni bizim ümumiyyətcə azərbaycanlıların ən çox məskunlaşdığı xarici ölkələr İrandır, bir də Rusiyadır. Bax, yadınızda saxlayın. Deməli, növbəti sual ola bilər ki, məsələn, Azərbaycan Respublikasının prezidenti İlham Əliyev hansı şəhərin fəxri vətəndaşıdır? Deməli, biz bilirik ki, bizim prezidentimiz İlham Əliyev Həştərxan şəhərinin fəxri vətəndaşıdır. Bunu mütləq şəkildə yadımızda saxlayırıq. Aha, keçək növbəti suala. Ölkəmizin hansı şəhərlərində ana dilimizə abidə ucaldılmışdı? Deməli, ana dilimizdir. Xüsusən Azərbaycan dil ədəbiyyat müəllimlərinə avtomatik bu sual ünvanlanır ki, ana dilimiz abidə harada ucaldılmışdı? Təbii ki, 2014-cü ildə Naxçıvanda və Mingəçevirdə. İndi deyəcəksiniz ki, müəllimə, Azərbaycan dil müəlliminə başqa sual verilir, fizika müəlliminə başqa sual verilir və yaxud digər bir müəllimə başqa mı sual verilir? Xeyr, dünya görüş dünya görüşdür. Yəni, bunu biz hamımız bilməliyik. Həmçinin də metodika hər bir kimin ixtisasıdırsa və yaxud ixtisas fəni. İxtisas fənini təbii ki, hamımız öz ixtisasımızı bilməliyik. Tutaq ki, kimin ixtisası Azərbaycan dilsə, Azərbaycan dilini gözəl şəkildə bilməlidir. Kimin ixtisası, tutaq ki, riyaziyyatsa, riyaziyyatı gözəl şəkildə bilməlidir ki, sizin qarşınızda həm dünya görüşdən sual verir, şəxslər olacaq. Həm metodikadan, həm də sizin öz ixtisasınızdan. Ona görə mütləq şəkildə hər bir aspektdə, hər bir stasiyaya hazır olmalısınız. Testi verdim, canım qutardı. Yox, belə bir şey yoxdur. Aha, keçək növbəti sualımıza. Növbəti sualımız 2020-ci il nə ili ilə yadda qalır? Baxın, 2000-i yaxın keçmişdə, yəni uzaq keçmişdir ki. Ona görə yadımızda saxlayaq ki, nə ili ilə yadda qalır? Təbii ki, 2-ci Qarabağ müharibəsi, vətən müharibəsidir. Bunu biz yadımızda necə çıxarda bilərik ki, o cür əzab əziyyətlər gördük, o cür çətinliklər gördük, şəhidlərimiz itirdik, şəhidlər verdik. Yəni, bu acıları insan necə unuda bilər? Yəni, ona görə mütləq şəkildə yadımızda saxlamalıyıq. Sonra növbəti sualımız, məsələn, verə bilərlər ki, mutizm nədir? Mutizm uşağın danışmamasıdır, yadınızda saxlayın. Siz müəllimsiniz, hər biriniz uşaqlarla, şagirdlərlə işləyirsiniz. Mütləq şəkildə uşaq psixologiyasına bələd olmalısınız. Bizə də soruşda mutizm nədir? Uşağın danışmamasıdır. Yəni, uşağın danışa bildiyi halda danışmaqdan imtina etməsidir. Yəni, dili var, danışa bilir. Yəni, nitqsiz deyil də, belə deyək. Nitqsiz deyil, amma danışa bildiyi halda danışmaq istəmir. Bir növ belə deyim də, yəni, elə insanlar var ki, heç onlarla söhbət eləmək istəmirsiniz. Eynən bu şəkildə də uşaq, amma hamı ilə danışmaq istəmir də, yəni imtina eləyir. Mutizm də budur. Keçək növbəti suala. İlk xalq şairi kimdir? Səməd Vurğundur. Deyəcəksə, ay müəllim, mən məsələn, tutaq ki, riyaziyyat müəllim. İlk xalq şairini məndən soruşarlar mı? Bəli, soruşarlar. Niyə soruşmasınlar ki? Yəni, siz riyaziyyat müəllimisiniz, amma siz müəllimsiniz. Hər bir situasiyadan, hər bir vəziyyətdən çıxmağı bacarmalısınız. Siz şagirdlərlə, uşaqlarla işləyirsiniz. Həmçinin, belə deyim də,
Bəzən mənə sual verirlər ki, bizim yəni ixtisasımız tutaq ki, ibtidaidir. Biz niyə daha geniş aspektdən öyrənirik? O demək deyir ki, siz ibtidai sinif müəllimisiniz, düzdür. Siz 4-cü sinif çərçivəsində öyrədirsiniz. Amma ondan biraz artıq özünüz bilməlisiniz ki, o 4-ü öyrədə biləsiniz də. Yəni bu aspektdən yanaşılır məsələyə. Deməli, növbəti sualımız kurikulum strategiyası nə vaxt imzalanıb? Hə, təbii ki, kurikulum strategiyasının imzalanması 24 oktyabr 2013-cü ildə olmuşdu. Deməli, 24 dekabr 2013-cü ildə imzalanıb. Aha, deməli, bu da bizim digər bir sual tipimiz idi. Keçən növbəti sual tiplərimizə yenə də müəllimlər deyirəm, izahı paylaşın, digər müəllimlər də faydalana bilsinlər ki, mən də sizin üçün hər gün belə sizə faydalı ola biləcək izahları təqdim edim. Həmçinin də elə indi buradaca izahı saxlayın, daxil olun, bəyənin, abunə olun kanala ki, izahlar sizə avtomatik bildiriş şəklində gəlsin. Abunə olmaq bir növ özünüzə xeyirdir ki, izahlar avtomatik bildiriş şəklində gəlir. Həmçinin də əgər faydalı olsa təbii ki, bəyənin, faydalı olmasa bəyənməyin, həmçinin də rəy yazın. Aha, növbəti suala keçək. Təhsil haqqında qanun nə vaxt qəbul edilib? Cavab, təhsil haqqında qanun 19 iyun 2009-cu ildə qəbul edilib. Deməli, nə vaxt qəbul edildi? 19 iyun 2009-cu ildə. Aha, sonra növbəti sualımız referendum nədir? Cavab odur ki, referendum latın sözü olub, məlumat verilməli mənasını daşıyır. Yəni, məlumat verilməli də məlumatın bir növ deyilməsi, belə deyim. Xüsusi əhəmiyyətli dövlət məsələlərində məsələlərin həlli üçün ümumxalq sorğusu və ümumi rəy sorğusudur. Deməli, ümumxalq sorğusu və ümumi rəy sorğusudur. Aha, sonra müəllimlər, yenə də mən sizə çalışdım bir qismini sualların izah edeyim. İnşallah ki, faydalı oldu. Yenə də deyirəm, suallar müxtəlif şaxələrdən, müxtəlif aspektlərdən verilə bilər. Müsahibədə hər şey qarşımıza çıxa bilər və biz hər bir situasiyaya hər an hazır olmalıyıq. Əgər bura kimi gəlib çıxmışıqsa, buradan sonrasını da əlbəttə uğurla başa vuracaq. Yəni, belə düşünək, belə adaptasiya olaq. Bir daha əlaqə nömrəsini qeyd edirəm. Hər hansısa bir suallarınız varsa ünvanlaya bilərsiniz. Həmçinin də müsahibə dəstərimizə qeydiyyata düşə bilərsiniz. 055-280-59-24 İnşallah ki, izahlarım sizlərə faydalı olur. Kanalımda həm Azərbaycan dilindən, həm kurikulumdan, həm də müsahibə üzrə izahlar paylaşılır. Kanala mütləq şəkildə abunə olun ki, bu izahları görə biləsiniz. Sağ olun, salamat qalın. İnşallah növbəti izahlarda görüşmək üzrə.